Azərbaycan final döyüşündə biraz ki, özüm də başa düşməyəm. Əslində mən döyüşüm sonunda bir belə hər şey yaxşıdır. Birinci günə məşələrimiz başlıyor. Bu çəkdən hazırlaşacaq. Ayın 15-dən Avropa çəkdən başlıyor. Kəbəram, Olimpiyadan sonra sanki daha çox istək var idi də sənlə, yəni bəlkə bu təzyiq müəyyən rol oynadı mı, yəni bu nəticədə? Yox, normal təhərbət oynadı, yəni ki, mən öz hədərdə istəyirdim ki, daha çox istəyirdim, sonra bir daha nə baş verdi finalda? Qazaklar, bəlkə bir məndən biraz sürətli oldu, yəni ki, biraz birinci raundu elə gözləmədim, yəni ki, onlar belə işləməyə gözləmədim. İki baş, fərqli baş məhsəl rəhbərliyi aldım işləmək. Məsələn, Kubalı məhsəl rəhbərliyi aldım, birinci qədər qazandı, amma indi Ukrayna aldım. Nə fərqləndir bu məhsəl rəhbərliyi? Ukrayna məhsəl rəhbərliyi bizə gəlib, bizə yəni ki, o qədər də bizim üstümüzdə işləmək. Yəni ki, belə pis məhsəl verir, yaxşı məhsəl, heç kim ondan razı deyilib. Mən də Kubalı məhsəl rəhbərliyi aldım.